Əl-Ahqaf Qumsal Təpələr surəsi Məkkədə nazil olmuşdur. 35 ayədir. Bismillahir-Rahmanir-Rahim. Bağışlayan və məhriban Allahın adı ilə. Hammin Bunlar Allah tərəfindən Məhəmmədə sallallahu əleyhi və alihi və səlləmə təlqin edilmiş sirlərdir. Bu kitab həmin bu hərflərdən təşkil olunmuşdur. Lakin heç kəsin onunla mübarizə aparmaq güdrəti yoxdur. Bu kitabın möhkəm həmçinin bu cür mütəşabih ayələri vardır. And olsun bizim hədsiz həlimliyimizə və mütləq hökmranlığımıza ki taleylərdə baş verənlər əzəli qəzavi qədərin hökmündən keçmişdir. Dənzilul kitabiminnallahi'l-azizil-hakim Bu kitab yenilmaz qüdrət möhkəm yaradılış Ve güclü kanunlar sahibi olan Allah tarafından nazil edilmiştir. Ma khalaqna s-samavati vel arda ve ma beynahuma illa bil haqqa وأجل مسمى والذين كفروا عما أنذروا معرضون Biz göyləri, və onların arasında olanları yalnız haqq olaraq uca və ağlın qəbul etdiyi bir hədəf üçün və müəyyən müddətədək varlıq aləminin quruluşunun pozulacağı qiyamət gününə də yaratmışıq küfr edənlər qorxudulduqları şeydən üz döndərirlər قل ارايتم ما تدعون من دون الله اروني ماذا خلقوا من الارض ام لهم شرك في السماوات ائتوني بكتاب من قبل هذا او اثاره من علم ان كنتم صادقين دي. Mene haber verin, gösterin görüm Allah'ın yerine çağırdıklarınız, bütler ve diğer şeyler bu yerden ne, hansı hissene yaratmışlar? Yoksa onlar göylerde, göylerin yaratılmasında şeriktirler. Eğer doğru değilsinizse, mene bundan, bu Kur'an'dan evvel olmuş bir kitap. Veya geçmiş nesillerden kalmış ilmi delil sübut getirin. Ve men adallu min men yed'u min dunillahi men la yastacibu lehu ilayahu وَهُمْ عَن دُعَائِهِم غَافِلُونَ كİM ALLAH'ın yerinə qiyamətə kimi ona cavab verməyəcək kimsələri çağıran kəsdən daha azğın ola bilər. Onlar bunların çağırışlarından tamamilə xəbərsizdirlər. وَاِذَا حُشِرَ النَّاسُ كَانُوا لَهُمْ اَعْدَاءَ وَكَانُوا بِعِبَادَتِهِمْ كَافِرِينَ insanlar mahşere getirilen zaman meabudlar cansız olsalar da Onlarla düşmen olar ve onların ibadetlerini inkar ederler. Onlar da mebudlarla düşmen olar ve onlara ibadeti inkar ederler. <Sessizlik> لا عليهم اياتنا بينات قال الذين كفروا للحق لما جاءهم هذا سحر Bizim ayelerimiz onlara okunan zaman, kafirler, hak ve hakikat onlara yetişende, onun baresinde, bu aşkar bir cadıdır, diyirler. Kâfirler, <laughs> تريته فلا تملكون لي من الله شيئا هو اعلم بما تفيضون فيه هو أعلم بما تفيضون فيه كفى به شهيدا بيني وبينكم وهو الغفور الرحيم يأخذ Bu Qur'anı özündən uydurub Allah'a nisbət verib deyərlər. Dey: Əgər onu uydurmuş olsam və Allah mənə əzab vermək istəsə, siz mənim üçün Allahın əzabından onun dəf edilməsində əsla bir şeyə malik değilsiniz. O sizin daxil olduqlarınızı, Qur'anı təşkib etməyinizi, onu cadu addandırmaqınızı çox yaxşı bilir. Mənimlə sizin aranızda onun şahid olması kifayətdir. Mağışdıyan və məhriban odur. Ulma mə kuntu bid'an min rusuli wa man adri ma يفعل بي ولا بكم إن أتبع إلا ما يوحى إلي وما Mən Allahın elçilərinin içərisindən peyğəmbərlik, kitab və möcüzə iddiası edən birinci adam deyiləm. Və gələcəkdə dünya və axirət işlərində mənimlə və sizinlə nə ediləcəyini bilmirəm. Mən yalnız mənə vahy edilənə tabeyim və yalnız aşkar qorxudanam. افلم يسيروا في الارض فينظروا كيف كان عاقبه الذين من قبلهم دمر الله عليهم əl-kəfirīn ənsaləbə de mənə xəbər verin görüm əgər bu quran allah tərəfindən olsa və siz küfr etsəniz israil övladlarından bir şahid bəzi yahudi alimləri isə onun bənzərinə quran kimi olan və Quranın doğruluğuna şahid olan həqiqi Tövratə şahadət verib iman gətirsə siz isə təkcəbbür göstərsəniz sizcə siz çox çətin bir azğınlıq içərisində qalmazsınızmı Həqiqətən Allah zalımları imanın kamillik dərəcələrinə yönəltməz وقال الذين كفروا للذين امنوا لو كان خيرا ما سبقونا وَإِذْ لَمْ يَهْتَدُوا بِهِ فَسَيَقُولُونَ هَذَا إِفْكٌ قَدِيمٌ Küfredenler, iman getirenler barisinde dediler, eğer bu Kur'an veya din yakşı şey olsaydı, onlar Yoksullar ve aşağı təbəqədə olanlar onun qəbul edilməsində bizdən qabağa düşməzdilər. Onlar onun vasıtasıyla hidayet hidayət olunmadıkları üçün bu kitab qədim ve köhnə bir yalandır deyəcəklər. Və min من قبله كتاب موسى اماما ورحمه

Musa'nın səma kitabı cəmiyyətin rəhbəri və mərhəmətidir. Və bu Quran Musa'nın kitabını ərəbcə təsdiqləyən bir kitabdır ki, zülm edənləri qorxutsun və yaxşı əməl sahibləri üçün bir müjdə olsun. İnnellezine <Sessizlik> qalu Şüphesiz kalplerinin derinliklerinden bizim Tanrımız Allah'tır deyip sonra onun esasında mühkem dayananlar için ahiret aleminde ne bir korku var ne de gemgin olarlar. أولئك أصحاب الجنة خالدين فيها جزاء بما كانوا يعملون انظر جنة أهل Onlar dünyada ettiklerinin emezi olarak orada ebedi kalacaklar. Wa <Sessizlik> وحمله وفصاله ثلاثون شهرا حتى إذا بلغ أشده وبلغ أربعين سنة قال رب اوزعني ان اشكر نعمتك صالحا ترضاه واصلح لي في ذريتي اني تبت اليك واني من المسلمين Biz ata anasına xüsusi ilə anaya yaxşılıq etməsini tövsiyə etdik. Çünki anası onun vücud yükünü çətinliklə daşıyıb və əziyyətlə yerə qoyub. Onun ana bətnində daşınması və süddən ayrılması, ana bətnində qalması ilə süd əmmə müddəti üst üstə 30 aydır ki, bu ən qısə hamiləlik müddəti olan 6 ailə ən çox süd vermək müddəti, yəni 2 ilin cəmidir. Və yaxud ən çox hamiləlik müddəti olan 1 ailə ən az süd vermək müddəti 18 ayın hasilidir. Nihayət o öz cisim və ağıl qüvvəsinin kamal həddinə və 40 yaşına çatanda deyər: Ey Rəbbim, Məni ilhamlandır və müvəffəq et ki, mənə və ata-anamə verdiyin nemətin şükrünü yerinə yetirim və sənin razı qaldığın salih əməllər edim və övladlarımı mənim üçün əməli salih övlad et. Mən sənə tərəf qayıtdım və şübhəsiz təslim olanlardanam. Ayə əməli salih mömin insan barəsindədir. اولاد Dan sidqillazi kanu yu'adun Onlar çox yaxşı əməllərini qəbul etdiyimiz və verilmiş doğru vədə əsasən cənnət əhli zümrəsində günahlarından keçdiyimiz kəslərdi. Vallazi

Öz atanasına heyif size Menden evvel asirler boyu insanların gelip keştikleri Və onlardan heç kəsin dirilmədiyi bir halda siz mənə öləndən sonra torpaqların arasından çıxarılacağımı vəd edirsiniz deyən kəsə gəldiyi də isə o ikisi daim Allahdan onun iman gətirməsi barəsində kömək diləyirdilər və deyirdilər Vay olsun sənə iman gətir Allahın vədi mütləq haqdır Lakin o değildi. Sizin bu sözleriniz, geçmişlerin efsanelerinden başka bir şey değildir. elələri onlardan qabaq olub keçmiş insan və cin tayfaları arasında barlarında Allahın sözü kəfirlərin cəhənnəmlik olmaları haqqındakı vədə qətiləşmiş kəslerdi onlar doğrudan da ziyanə uğramışdılar və likul lindəracum min وَلِيُوَفِّيَهُمْ وهم لا Mümin ve kafirlerin her biri için ettikleri emellerinden kaynaklanan iman ve küfür, saadet ve bedbehlik, mükafat ve ceza dereceleri vardır. Bu davranış bir sıra səbəblərə görə və Allahın onların əməllərinin əvəzini və ya gerçək təzahürünü onlara kamil şəkildə verməsi üçündür. Və onlar əsla zülmə məruz qalmazlar, savabları kəsilməz, yaxud cəzaları artırılmaz. وَيَوْمَ يُعْرَضُ الَّذِينَ كَفَرُوا عَلَى النَّارِ أَذْهَبْتُمْ طَيِّبَاتِكُمْ فِي حَيَاتِكُمُ الدُّنْيَا تمتعتم بها فاليوم تجزون عذاب الهون فاليوم تجزون عذاب الهون بما كنتم تستكبرون في الأرض ve bimâ kuntum Kafirler oda gösterileceği gün onlara böyle değilecektir. Siz dünya hayatınızda günahlara batmakla bütün kef ve lezzetlerinizi aldınız. Orada behrelendiniz. Odur ki Yer üzünde hak tekebbür gösterdiğinize göre ve itaatsizliğinizin cezası olarak bu gün alçaldıcı azabla cezalandırılacaksınız. واذكر اخا عاد اذ انذر قومه بالاحقاف وقد خلت النذر من بين يديه ومن خلفه وقد خلت النذر من بين يديه ومن خلفه الا تعبدوا الا الله An la ta'budu illa Allah inni akhafu alaykum adaba yawmin 'azim. Ve Ad kavminin qabilə qardaşını Hud'u ve onun hekayətini yada sal. O zamanı ki o Yaməndəki qulluqdu öz gövmünü qorxutdu. Əlbəttə həmin bölgədə ondan əvvəl də sonra da qorxudanlar olub keçmişdilər. O dedi: "Allahdan başqa heç kəsə ibadət etməyin. Çünki mən sizin üçün böyük günün əzabından qorxuram." Qalū

Belaysa, eğer doğruçulardan sansa, bize vaad ettiğini gözlenilmez ve kütlevi ezabı getir. Qala inne men ilmu indallâhi ve ubelliukum mâ ursiltu bihi ولكنني أراكم قوما dedi. Elm yalnız Allah'ın yanındadır. Hemin azabın ne, nece ve ne vakt olacağını yalnız Allah bilir. Ve ben yalnız çattırılmasına gönderildiğim şeyi çattırırım. tövhidə dəvət edir və itaətsizlik göstərib həddini aşanları əzab nazil olmasından qorxuduram lakin sizi həmişə nadanlıq edən bir tayfa görürəm və ləmmə ra'un varidən تقبل أوديتهم قالوا هذا عارض ممطرنا بل هو تعجلت به ريح فيها عذاب اليم تدمر كل شيء بأمر رب بها فأصبحوا لا يرى إلا مساكنهم كذلك نجزي القوم المجرمين بالليلة عذاب ياليلى مش بلوط شكله Öz dərə və gölməçələrinə üz tutmuş görəndə dedilər: Bu bizim üçün yağış yağdıracaq bir buluddur. Hud dedi: Xeyr. Əksinə, o sizin tələskənliyi ilə istədiyinizdir. Ağrılı əzabı olan bir küləkdir ki, Rəbbinin əmri ilə hər şeyi, bütün canları və mal-dövləti hələk və məhv edəcəyidir. Beləliklə Onlar elə həlak oldular ki, məskənlərindən başqa heç nə görünmürdü. Biz günahkarların tayfasını belə cəzalandırırıq. Və alaqad men kenna hum fi ma سمع وأبصارا وأفئدة وجعلنا لهم سمعا Həqiqətən biz onlara cismanı qüvvə, mal, dövlət və övlad baxımından sizə vermədiyimiz şeylərdə imkan və qüdrət vermişdik. Və onlar üçün qulaq, gözlər və ürəklər yaratmışdıq. Lakin nə qulaqları, nə gözləri və nə də ürəkləri onlardan Allahın gələn əzabından bir şeyi dəf etdi. Çünkü onlar daim Allah'ın ayelerini inkar edirdiler. Ve nihayet istehza ettikleri şey onları her taraftan bürüdü. <laughs> Həqiqətən biz siz Məkkə əhlinin ətrafınızda olan cəmiyyətləri, hicr yoldaşlarını, Səmud və Lut qövmlərini həlak etdik və onlara özümüzün müxtəlif tövhid və əzəmət ayələrimizi göstərdik ki, bəlkə haqqə qayıtdılar. və nə ulə bəl zəllu anzum və zəlik ifkum və mə kənû yeftûn bəs nə üçün Allahın yerinə özləri üçün Allah'a yaxınlaşmaq məqsədi ilə götürdükləri məbudlar həmin əzablar nazil olan zaman onlara kömək etmədilər Aksına onların gözlərindən itdilər. Bəli. Onların yalan və azğınlıqlarının və uydurduqlarının nəticəsi bu idi. və iz saramna Və yada sal o zamanı ki cinlərdən bir dəstəsini Qur'ana qulaq asmaq üçün sənin yanına göndərdik. Elə ki onun yanına oxunduğu yerə çatdılar, bir-birlərinə dedilər: "Sakit olun və dinləyin." Və elə ki Qur'an oxunub sona çatdı, peyğəmbər kimi qorxudan olaraq öz gövdlərinin yanına qayıtdılar. قالوا يا قومنا إنا سمعنا كتابا أنزل من بعد موسى مصدقا لما بين يديه مصدقا dediler, ey gövmümüz, hakikaten biz Musa'dan sonra nazil olup, özünden evvelçileri, keçmiş peygamberleri ve onların sema kitablarını təsdiqleyen, hakka ve əqidə, əxlaq ve əməldə doğru yola yönelden bir kitab dinledik. Ya kavmena Ey bizim qövmmümüz Allahın dəvətçisini İslam peyğəmbərini qəbul edin və ona iman gətirin ki Allah bəzi günahlarınızı İslamdan qabaq Allahın qanunlarına qarşı çıxmağınızı bağışlasın və axirətdə sizə ağrılı əzabdan sığınacaq versin. ومن لا يجب داعي الله فليس بمعجز في الارض وليس له من دونه اولياء fi dalalim mudin Kim Allahın dəvətçisini qəbul etməsə, yer üzündə Allahı əsla aciz qoya bilməyəcəyidir. Onun saltanatından qaça və ya daha üstün qüdrətə sığına bilməyəcəyidir. Onun Allahdan başqa başçı və yardımçıları yoxdur. Belələri aşkar azğınlıq içərisindədilər. أولم يروا أن الله الذي خلق السماوات والأرض ولم يعي بخلقهن بقادر على Bəla innehu ala kulli şeyin qadir Məgər göyləri və yeri yaradan, bu onları yaratmaqla yorulub aciz qalmamış Allahın ölüləri diriltməyə qadir olmasını qalb gözü ilə görmürlər? Bəli, görürlər. Və bilirlər ki, şübhəsiz o hər şeyə qadirdir. Və o gün ki, onlar atəşdən qorxmuşdular. Kafirler cehennem oduna gösterilen gün onlara değilecek. Meğer bu hak değil, onlar diyecekler, bəli, and olsun Rəbbimizə ki haktır, Allah buyuracak. Bileyse, ettiğiniz küfrün cezası olarak dadın bu ezabı, فاصبر كما صبر اولو العزم من الرسل ولا تستعجل لهم كأنهم يوم يرون ما يوعدون لم يلبثوا إلا ساعة من نهار بلاغ هَلْ يَنظُرُونَ إِلَّا الْقَوْمَ الْفَاسِقُونَ buna görə də Allahın elçilərindən möhkəm əzm sahibləri dörd şəriət sahibi Nuh, İbrahim, Musa və İsa səbr etdikləri kimi səbr et və onlar üçün onların məhv olmalarına tələsmə Onlar vəd edilən şeyi məhşər səhnəsində hazır olmağı görən gün öz fikirlərində belə güman edəllər ki, dünyada və ya bərzəx haləmində sanki günün yalnız bir saatını dayanıblar. Bu məsələ və ya bu kitab bir bildirişdir. Belə isə meyyər fasiqilərdən başqası məhv ediləcək.